Salam əziz tələbələr. Bu gün urok 64-ci 64-cü dərsimizdir. Mətnin adı "Malenkiy fotograf", balaca fotoqraf. Mətnə oxuyub tərcümə edirəm uşaqlar. 1928-ci ildə Maksim Gorki yaşayırdı Leningradda. Uşaqlar, burda tarix yazılıb, deməli, sözlə 1928-ci il ə deyir ki, 1928-ci ildə Yayn ilin yayında, deməli, Maksim Goy Klinqradda yaşayırdı. Mnoqa lyudey prikhodilo k nemu v eti dni. Çuqlu adam gəlirdi onun yanına. Odnazhdy Gorkiy sidel u otkrytogo okna i rabotal. Bir gün Gorkiy açıq pəncərənin deməli yanında işləyirdi. Vdrug na yego stolu pala zapiska. Gafeldan, deməli, Birdən onun masasına bir e, deməli balaca məktub düşdü. Golki pročitал её. "Пустите меня к вам, дорогой товарищ Горки." Ora da yazılmışdı. "İcazə verin, yanınıza gəlim, əziz yoldaş Qorki. Yaşkolnik, mən məktəbliyəm. Мне нужно сфотографировать вас для школьной газеты." Mən dedi, sizi deməli qəzet üçün, məktəb qəzeti üçün şəklinizi çəkməliyəm. Aumiya А меня к вам не пускают. А меня к вам не пускают. А мама тər ki ə, sizi görməy imkan vermirlər. Ə, yəni buraxmırlar yanınıza. Gorki подошёл к окну. На улице он увидел мальчика. Gorki deməli pəncərəyə yaxınlaşır və görür ki, küçədə bir oğlandı. Ty prosil zapisku, sprosil Gorki, bu ə, deməli balaca məktubu sən mi göndərdin deyə Gorki. Пустите, пожалуйста, я заверен директор. Хайш идирəm, gəlim sizin yanınıza. Хорошо, я скажу, чтобы тебя пустили. Девки, хорошо, я скажу, что я деcę versinlər. Через минуту мальчик вошёл в комнату. 1 دقیقهден sonra oğlan, deməli, otağa girir. Он остановился около двери и улыбнулся. О, deməli, divarın yanında dayanıp və gülümсən, gülümсədi. Потом он подошёл Горкому и сказал: "Сядьте в кресло, читайте газету. Sonra Ogorkin Ogorkinin yanına yaxınlaşır və deyir ki, kreslaya oturum və qəzet oxuyum. Gorki self kresla i vzyal v ruki gazetu. Gorki oturdu kreslaya və əlinə də qəzet aldı. Malçıq dolğa gotoyilsya. Oğlan deməli, belə deyə, uzun müddət hazırlaşırdı. Nakonets skazal, şto vsyo gotovo. Nə qədər ki dediki, hər şey hazırdı. Gorki sedel v kresle i ulybalasya. Gorki kresloda oturub, demək gülümsəyirdi. Vdruk malçıq zaplakal. Передан э, Демели, Оулан, Агладе. Угу, а. Что с тобой? Испугался горький. Ну, Луду, где э, сору, что горький. Пленку, пленку забыл, сказал мальчик. Пленка надо, ядом над Шхартмушам. Он взял свой фотоаппарат и быстро вышел из комнаты. Ой, из фотоаппарата не Трюптес, у Тахтан Шхты. Горький подошел к окну и позвал мальчика. Gorka deməli pəncərəyə yaxınlaşıb oğlana səsləndi. "Virnis mili, u menya yes plyonka." Dedi ki, "Gayet, mənim deməli plyonkam var, məndə plyonka var." Nomach bul už daleko, amma oğlan už çox, belə deyək də, uzaqdaydı. Vecheram Gorka mu podoshol sekretar i skazal, što prišol fotograf. Deməli, axşam da Gorkiniyana qətibi gəlir və deyir ki, sizin yanınıza fotoqraf gəlib. Gorki sprosil malchik, Gorki soruşdu oğlandı mı? Niyat iz gazety. Deyedik ki, yox, gazetdən dey. Peredajte, şto ya zanyat. Ona deykin, mən məşğulam. No yesli pridët malchik, obyazatelno pustite ego. Amə deyir ki, o, deməli, oğlan gəlsə ona deyim ona deməli icazə verin gəlsin yanıma. Bax belə uşaqlar belə bir mətndir və indi ə, burada lüğətimiz var, onu da sizin üçün oxuyum, tələffüzə fikir verin uşaqlar. Много людей - çoxlu adam. Записка - kiçik məktub. Упасть - upala, yıxılmaq. Пускать - pustite, buraxmaq. Остановиться - ostanovilsya, dayanmaq. Наконец, ахırki, qatova, hazırdır, zaplakat, zaplakal, ağlamaq, ispugatsa, qorxmaq, pozvat, çağırmaq, peridat, ötürmək, obyazatelno, mütləq. Və indi keçək bizim növbəti, deməli, tak, aha, uprajeniya. Uşaqlar, burda da bizdə Так, 1, 2, 3 və 4. Aha. 4 dənə deməli tapşırıqlarımız var. Onu gəlin işləyək. Tak. A, упражнение 1. Вставьте вместо точек нужное наречие. Tak. Tam. Atsılsın. Mhm. A, наречие, наречие, uşaqlar, bu zərf deməkdir. Gəlin onları yazaq. Maksim Gorki yaşadı na dache, uşaqlar, birinci də. Максим Горький жил на даче. Местлен deyək ki, mətndə deyib ki, yayda. Letom. Letom yayda. Tak. Letom. Letom. Siz yazırsınız. Letom. Letom Maksim Gorkiy zhil na dache. Sonra Gorkiy sidel u otkrytogo okna. Odnazhdy, bir günü Gorki deməli, açıq pəncərənin qarşısında oturmuşdu. Odnazhdy necə yazılır? Gəlin yazaq. однажды, однажды, угу, однажды. Сумра, что не так? На его стол упала записка. Бирден, я без вордаязрак. Вдруг, вдруг, вдруг. На его стол упала записка. Берден, он у нас на узерне, тем балача, бермяк тут тушту. Мальчик, Быстро вошел в комнату. Быстро. Язарах Бурда. Так, быстро. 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 Ага, он нансора. Он обратился к горькому. Бурдаязарах. Он обратился к горькому. А потом, dia yazabilərik. Sonra o Qorikdən, deməli, soruşdu, də, müraciət etdi ya da dedi ona. Потом, dia yazabilərik. Потом. Потом. İ, axırda malçik zaplakal. Vdurk malçik zaplakal. Burada birdən oğlan ağladı. Vdurk malç. İndi gəlin tam oxuyum sizə, bilərsiniz ki. Tak, hansı yazılmalıdı? Deməli, Летом, беринди, летом Максим Горький жил на даче. Жил на даче. Он на кедр. Однажды Горький сидел у открытого окна. Так, третье. Вдруг на его стол упала записка. Мальчик быстро, быстро вошел в комнату. Он Нансура. Он обратился к Горькому. Потом он обратился к Горькому. И последнее, шестое. Вдруг мальчик заплакал. Бахпушакельда Олур. Демяли, Дайандров введённый. Я завелярся мы с Менселером в кечерам нюбеты бедим тапшарах мы угу. Так. Второе. К данным глаголам подберите наречие. Инде бизя демели фейлер верлип. Onun yanına biz zərfləri yazmalıyıq. Məsələn, necə? Говорить danışmaq və hansı zərf ona uyğun gəlir? Məsələn, deyək ki, yavaş danışmaqda, sakit danışmaq. Тихо говорить. Deməli, говорить bu 1-ci olsun. Говорить. Tak, смеяться gülmək, 2, заплакать 3, ağlamaq, войти, girmək, daxil olmaq deməkdir. Сидеть oturmaq видеть - görmək. Так, 6. Слышать - eşitmək. 7. Və indi bu şəkildə yazaq. Məsələn, biri də говорить. Məsələn, deyək ki, тихо говорить. Ya vaşt tanışmaqda sakit. 2-də смеяться, gülmək. Məsələn, deyək ki, çox bərkdən gülmək. Громко смеяться. Громко. Громко смеяться. А ondan sonra Так громко смеяться, третье, третье, заплакать, агламах. Меслен не деламах олар, Яланна, нам меслен да да нарочно язах. Так, нарочно. Так, Сумра. Четвертое, войти. Меслен, хараса кирме. Меслен ди ки, быстро войти тез тахлюлмах. Быстро, буда зерфте, быстро войти пятое сидеть о турмах ты рися. так о турмах рахат о турмах удобно сидеть удобно удобно Уху. так сидеть видеть «калды». или видеть и слышать видеть гюрмя мясо. яхши гюрмей ты бураязам так бураязамки хорошо видеть так хорошо vidit. İ, yeddiməy, səsləş. Deyək ki, pis eşitmək də. Tak, yeddiməy, ploxa. Bu hamısı zərfdir və onlar bu şəkildə deməli bu feillərlə gedir. Və keçəy növbəti bizim tapşırığımıza, TT, məşq 3-ü bunu silirəm uşaqlar videonu dayandırıp yaza bilərsiniz. Mhm. Так, третья. От данных существительных образуйте наречие. Демали исмиләр verilip və biz onu zərf etməliyik. Gəlin baxaq. Utro - səhər. Zərf necə olur? Utro. Utram, uşaqlar. Kəndə? Utram, səhər-səhər. Nə vaxt? Səhər-səhər. Tak, səhər. utram. Ondan sonra den - gününüz. Dnyom deyə biz yazırıq. Dnyom. Ondan sonra vecher - axşam. Vecheram. Так, вечером. Так, лето. Яй. Летом. Летом. Зима. Кышта. Зимой. Когда? Зимой. Осень. Поезд. Осенью. Поезда. Осенью. Осенью. И весна. Весной. Весной. vesnoy. Bu şəkildə yazırsınız. Tak, keçək 4-cü tapşırığımıza. Mhm. Burda spişite predlozheniya, vstavlyayem mesto tochek odnoy iz mista imeni. Uşaqlar, deməli, cümlələr yazılıbdı və burda da, deməli, görürsünüzmü? Tak, aşağıda burda çox aşağı düşübdüm. Tak. Hı -hı. Ta, aha. Tak, aha. Belki bu şəkildə göstədim ki, sizə aha, vsü. Deməli, belə şətində bu şəkildə işləmək. Aha. Deməli, yanında, cümlənin yanında da görürsünüz ki, deməli əvəzliklər var. Onları seçib nöqtələrin yerinə yazmalıyıq. Deməli, seba deyəndə uşaqlar, bu bazvratnaya mestoeimeye. Bazvratnaya mestoeimeye bu qaydış əvəzliyidir. Yəni öz, öz özümün, özümə, özümü, özüm haqqında, bax bu şəkildə. Yəni seba, sebe, o sebe, s soboy, s soboyu, bu şəkildə deməli yazmalıdır. Te kupil sebe knigu. Deməli, bax Ә, ты купил себе книгу сен өзіңе кітап алдың ты купил себе книгу я рассказывала о вә так бұлар о вә жазырсыңыз о себе сен өз хақыңда данышырдың ма, де вә приглашаем вас к себе бұлда да к себе олур. и ақырын так самое последнее да ақырынжыда вы будете у ве yazırsınız ке себе. Сіз өз, мысалы, өйіңізде боласыз ба? деп У себе последняя. Вы будете у себе. Бәлеушақтар, сау болыңдар, көрішеміз.